Ağır döyüşlərdə xeyli canlı qüvvə və döyüş texnikası itirən Ermənistan Silahlı Qüvvələrinin 527-ci motatıcı alayının atıcı taboru praktiki olaraq iflic vəziyyətindədir. Bu barədə Müdafiə Nazirliyi rəsmi olaraq məlumat yayıb. Ermənistan Silahlı Qüvvələrinin 1-ci korpusunun hərbi hissələrinə əlavə qüvvə olaraq kömək məqsədi ilə göndərilən taborun ölən və yaralıları əsasən zabit və gizir heyətidir. Döyüşlərdə darmadağın edilən hərbi hissəyə əlavə qüvvə və texnika verilmir. Şəxsi heyət ilə komplektləşdirilə bilməyən və sursat baxımından çətinlik çəkən tabor müdafiə zolağını tam bağlaya bilmir. Bu səbəbdən də taborun şəxsi heyəti döyüşlərdə iştirak etməkdən imtina edib.